Noyabrın 10-da Qarabağda hərbi əməliyyatların bitməsi və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı bəyanatda vacib hədəflərdən biri də Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın əsas hissəsini birləşdirəcək nəqliyyat kommunikasiya dəhlizinin açılması ilə bağlıdır. Razılaşmaya əsasən Azərbaycan Laçında dəhlizin açılmasına razılıq verdiyi kimi, Ermənistan da öz ərazisində 1992-ci ildən blokada vəziyyətində olan Naxçıvanla Azərbaycanın qərb rayonlarının əlaqəsinə təminat verir. İqtisadçı ekspert Samir Əliyevin fikrincə bu dəhlizin yaradılması həm sosial, həm də iqtisadi baxımdan çox faydalı olacaq. Əlbəttə, Naxçıvandan Azərbaycana koridorun, yəni dəhlizin yaradılması bu bizim üçün həm iqtisadi baxımdan, həm də sosial baxımdan çox faydalı olacaq. Sosial baxımdan onun faydasından ibarətdir ki, yəni Naxçıvana insanlar getmək istədikdə mütləq təyyarədən istifadə etməlidir. Yəni uçuş mütləq təyyarə nəqliyyatını istifadə etməlidirlər və yaxud ən yaxşı halda İrandan keçməklə uzun bir yol məsafə qət etməlidirlər. Amma indi bu yol həm qısalacaq, həm də insanlar öz avtomobili ilə və yaxud da ki, gələcəkdə nəqliyyat, belə deyək, dəmir yol nəqliyyatı tikildikdən sonra dəmir yol nəqliyyatı ilə yəni bu xidmətlərini istifadə edəcəklər. Yəni hər bir halda həm avtomobil, həm də dəmir yol nəqliyyatı təyyarə nəqliyyatına, hava nəqliyyatına müqayisədə həmişə qiyməti ucuzdur. İqtisadi tərəfinə gəldikdə isə həm bayaq qeyd etdiyimiz kimi dəmir yolu nəqliyyatının tikilməsi ilə bizdə dəmir yolu nəqliyyatının inkişafına töhfə verəcək və ən əsası daşınmalar burada çox böyük rol oynayacaq. Çünki məsələn, Türkiyə Azərbaycan əsas tərəfdaşlarından biridir. Rusiya və Türkiyə adətən ən böyük idxalatçı ölkələrdir. Yəni Türkiyədən Azərbaycan böyük həcmdə mallar idxal olunur və bunlar hava nəqliyyatı ilə gətiriləndə bunların maya dəyəri daha baha başa gəlir. Amma indi biz bunu Türkiyə avtomobillə və yaxud da daha da ucuz olan dəmir yol nəqliyyatı ilə həyata keçirdikdə Türkiyədən gətirilən malların həm ölkəmizə gətirilməsi üçün bir rahatlıq olacaq, həm də ki onların maya dəyərinin müəyyən qədər ucuzlaşmasına gətirib çıxaracaq və gələcəkdə də biz buna təkcə Türkiyə və Azərbaycan arasındakı nəqliyyat dəhlizi kimi yox, böyük bir bir neçə dövlətin əhatə edən böyük bir regional bir nəqliyyat dəhlizi kimi baxsaq, onda Azərbaycanın burada gəlirlərinin daha çox olmasını görə bilərik.